Bu gün həmləli günüdür. 2009 çıxır, 2010-cu yıl. Möhtərəm Prezident İlham Əliyevə cənablarına çox minnətdar qarşılayıram. Yəni ki, bu qaz əlaqədə borcumuz borca silindi. 327 milyon əhəlin borcu silindi. Bu sevincənlə əlaqədə sevincə oldu. Yəni, minnətdarım ki, Prezident İlham Əliyevə cənablarına xahiş edirəm ki, yəni maaşla əlaqədar bir artım olsun, yaxşı olsun. Şey yaransın, xoş arzular arzuluyor. Uzun, dünya Azərbaycan həmləli bayramına görə münasibətinə uzun ömür can sağlığı arzuluyorum. Möhtərəm Prezident İlham Əliyev, onun can sağlığı arzuluyorum. Qalanlara can sağlığı, ölənlərə Allah rəhmət eləsin, atasına da böyük bir uğurlar arzuluyorum.